Son vaxtlar erməni mediasında Ermənistanın 31 kəndinə məxsus torpaqların güya Azərbaycanın işğalı altında olması barədə yanlış informasiyalar dolaşır. Həmçinin bildirilir ki, bu faktı etiraf etməyən Azərbaycan özünün işğal altındakı 4 kəndinin azad olunmasını tələb edir. Azərbaycan isə Ermənistanın diqqətinə çatdırır ki, rəsmi İrəvanın 31 kəndinə məxsus torpaqları işğal faktı kimi qələmə vermək tamamilə əsassızdır. Biz faktları tələb edirik. Qoysunlar ortalığa və sübut eləsinlər ki, həqiqətən də bu 31 kənd Azərbaycanın nəzarətindədir. Amma biz faktı qoyuruq ortalığa. Amma ermənilər danışanda ancaq və ancaq fikir bildirirlər. 31 kənd, bu hansı kəndlərdən söhbət gedirsə, danışıq gedirsə, bunu konkret olaraq heç bir fakt və sübut olmadan Azərbaycana qarşı iddiamlar irəli sürürlər. Əgər Azərbaycan həqiqətən də bunlar dediyi kimi ələ keçiribsə, işğal edibsə də, nəzarətindədirsə də, onda Ermənistanda demək olar ərazi qalmayıbdır ki. Bu tövlül Azərbaycanın əlindədir ki, bunların əraziləri. Bu baxımından Azərbaycana qarşı son bu zamanlar Avropanın, xüsusən də bu Avropa Şurasındakı bax bu haqsızlıq, Azərbaycana qarşı qərbdən gələn bu baskılar, haqsız olan baskılar bunları bir əməyən qədər bir dərdə yenə həvəsləndiribdir və getdikcə də Azərbaycana qarşı bax bu yersiz və heç cür demək olar ki, əsası olmayan iddiamları artıraraq yenə də Azərbaycan istəyirlər beynəlxalq təşkilatlarda gözdən salsınlar. Amma təbii ki, bunlar boş iddialardır. Bu iddiamların qarşısında yəni Azərbaycan dəfələrlə haqlı olduğunu sübut edibdir. Bu baxımından Ermənistan oturub çox dərindən düşünməlidir və eforiyaya çox da qapınmamalıdır. Qərbin, Avropanın müəyyən qədəri bunlara dəstək verməsini görüb, eforiyalara qapılmamalıdır. Bu eforiya Ermənistanı tamamilə çöktürəcəkdir. Bütün dünyaya məlumdur ki, xəmri işğalçılıqla yoğurulan Ermənistan illərdir ki, torpaq iddiaları ilə təbliğat maşınını işə salıb. Rəsmi İrəvan uydurma yalanları ilə nəyəsə nail olmağa çalışır. Qarşı tərəf elə anlamasın ki, Azərbaycan Qazağın 7 kəndinin hələ də erməni işğalında olmasını unudub. Delimitasiya prosesi çərçivəsində Ermənistanın işğalında olan Yuxarı Əskipara, Sofulu, Barxudarlı və Naxçıvanın Kərki kəndinin azad edilməsi məsələsi prioritet olacaq. Siyasi şərhçi Tilman Qasımov bildirdi ki, bu məsələ 2020-ci il 10 noyabr bəyanatında da öz əksini tapıb. Qızıl Hacılıdır, Xeyrumludur, Yuxarı Əskipara'dır və digər o kəndlər hansılar ki, ermənilər tərəfindən hal-hazırda işğal olunub və nəzarət altındadır. Bunlar təcili olaraq Azərbaycana qaytarılmalıdır. Orada həyat qaynamalıdır, orada tikintilər aparılmalıdır, insanlar öz evlərinə, yurtlarına qayıtmalıdırlar. Həmin o kəndlərin sakinləri hal-hazırda qaçqın vəziyyətindədirlər. Ermənistan tərəfi iddia edir ki, delimitasiya demokrasiya məsələləri 91-ci ilin Almatı anlaşmasına əsasən, yəni həmin xəritəyə əsasən həyata keçirilməlidir. Çox gözəl, qoy olsun. Madəm siz 91-ci ilin Almatı anlaşmasına görə həmin xəritələrlə bağlı iddia irəli sürürsünüzsə də, onda gəlin oturaq, baxaq görək, 91-ci ildə Azərbaycan hansı xəritələrlə müstəqilliyini əldə edibsə də, həmin o xəritələrdə, həmin o kəndlər və anklavlar Azərbaycanın tərkib hissəsidir. O kəndlər hansılar ki, Ermənistan tərəfindən işğal olunublar, bunlar rəsmi faktiki olaraq 1971-ci ildəki və 75-ci ildəki xəritələrdə Azərbaycanın tamamilə demək olar ki, tərkib hissəsi kimi əks olunubdur. Qazax rayonunun Bağanis Ayrım kəndi Ermənistanın işğal etdiyi ilk Azərbaycan kəndidir. Kənd 1990-cı il martın 23-dən 24-nə keçən gecə qabaqçadan təşkil edilən plan əsasında hücuma məruz qalıb. Ermənilərin işğal etdiyi ilk Azərbaycan kəndi kimi tarixə düşən Bağanis Ayrımın əli silahsız, günahsız əhalisinə qarşı tarixdə görülməmiş divan tutulub. 10 nəfər öldürülüb, 15 nəfərdən çox insan yaralanıb. Bağanis Ayrım kəndindən məcburi köçkün həyatı yaşayan insanlar Qazax rayonunda müxtəlif yerlərdə məskunlaşıblar. Uşağı asfaltda başını əyağınla əzmişdilər. Qarnını yarıb bunun anasının. Qarnını yarıb daş doldurmuşlar qadına. Cəmaat gördüm ki, hər bir tərəfdən səhsələlər, indi bizi eşitməmək üçün deyirlər, dadaş kişinin ailəsini yandırdılar, dadaş kişinin ailəsini yandırdılar. Biz ondan sonra bildim ki, hamısını, anam, nənəm, babam, xanam, hamısını yandırdılar. Dadaş kişinin ailəsi özüm də oradaydım.
Dinləmiş, Allah rəhmət eləsin, əmim çıxartdı bizi. Mənlə üç qardaşıq. Ondan sonra bildim ki, daha ondan sonra gəldik. Əmim gələ qazığa gəldik. Əmim gələ yerimiz yox, yurdumuz yox. Hələ öz qohumun evində məşğullaşırıq da belə. Anamın qulağını kəsmişdilər. Hava xanım əsikərov mənim anamdır. Bizi kimlərin əli gəlməz onlar elədiyi vəhşiliyi biz eləyək. Bizim heç cür o qanımızda, canımızda elə vəhşilik yoxdur. Biz o körpə uşağa əlimiz qeyb onu yandıra bilərik. Onu diri-diri insanı yarıb qarnına daş doldura bilərik. Yox. Xüsusi strateji əhəmiyyətli Bağanis Ayrım kəndi İcavan-Oyan-Beryan avtomobil yolu üzərində yerləşdiyindən bu kəndin işğalı xüsusi plan əsasında həyata keçirilib. 600 nəfər əhalisi olan Bağanis Ayrım kəndi Qazağın aşağı Əskipara, Quşçu Ayrım, Xeyrimli və Məzəm kəndləri ilə həmsərhəddir. Bu faktlara görə Ermənistan tərəfi məsuliyyət daşıyır.